kişi, bu həcə getməmişdən qabaq sən mənə deyərdin, ay arvad, nə səliqəlisən, nə gözəlsən, nə dadlı yeməklər bişirirsən, nə təmizkarsan. A kişi, bu həcdən gələndən sonra sən bu sözlərin heç birini demirsən mənə. Niyə? Ay arvad, ağzında deyirsən həcə gedənə kimi. Həcə getdim, gəldim, oldum həci. İndi day yalan danışıb imanımı yandıra bilmərəm. İndi bildim niyə demirəm arvad. Yeməyi bişir.